Salam, Bakı Modelin Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Əziz dinləyicilər, 19-cu əsrin ikinci yarısında Rusiya müstəmləkəçiliyi şəraitində Azərbaycanda əhalinin həyatı dəyişirdi. Bu özünü mədəniyyətin yeni sahələri ilə tanışlıqda da göstərdi. Ali təhsil alan azərbaycanlılar vətənə döndükdən sonra qəzet nəşr etmək, teatr tamaşaları göstərməklə sadə xalqın gözünü açmağa, milli şuuru oyatmağa çalışırdılar. 19-cu əsrdə Şimali Azərbaycanın mədəni həyatının ən mühüm hadisəsi milli mətbuatın yaranması idi. Bu yolda ilk addımlar 19-cu əsrin 30-40-cı illərində atılmışdı. Tiflisdə rus dilində çıxan qəzetlərə Azərbaycan türkçəsində Tatar xəbərləri, Qafqazın bu tərəfinin əxbarı adlı əlavələr çap edilmişdi. Lakin bu qəzetlərdə yalnız rəsmi sənədlər, hökumət qərarlarının Azərbaycan dilində tərcüməsi verilir, xalqın həyatı, mədəniyyəti haqqında heç bir məlumat dərs edilmirdi. Ona görə də bu qəzetlər milli mətbuat nümunəsi sayılmırdı. 19-cu əsrin ikinci yarısında Şimali Azərbaycanın mədəni həyatının ən mühüm hadisəsi milli mətbuatın yaradılması idi. Həsən bəy Zərdabi milli mətbuatımızı yaratmaq üçün 3 il ərzində məqsəd yönlü şəkildə fəaliyyət göstərmiş, İstanbuldan ərəbcə mətbə hərfləri, Tiflisdən və başqa şəhərlərdən mətbə avadanlıqları alıb gətirmiş, uzun yazışmalardan sonra nəhayət 1875-ci il iyulun 22-sində Bakıda Əkinçi qəzetinin birinci nömrəsini çap etdirmişdi. Bu qəzet Şərq dünyasında Avropa üsulunda dərs olunan ilk mətbuat orqanlarından biri idi. Əkinçi milli mətbuatın təməl prinsiplərini müəyyən etmişdi. Xalqı maarifləndirmək, məktəblərdə yeni təlim və tərbiyə üsullarının tətbiq edilməsinə nail olmaq, milli dilin və mədəniyyətin inkişafına çalışmaq, demokratik ideyaları təbliğ etmək qəzetin əsas məqsədi idi. 1875-1877-ci illər ərzində Əkinçi qəzetinin 56 nömrəsi çapdan çıxdı. Rusiya hökuməti Əkinçi qəzetinin Osmanlı dövlətinə rəğbətlə yanaşmasından narahat olub, 1877-ci ilin sentyabrında qəzetin bağlanması haqqında göstəriş verdi. Əkinçi qəzetinin əsasını qoyduğu milli mətbuatımız sonralar digər ziyalılarımız tərəfindən davam etdirildi. 1879-cu ildə Tiflisdə Səid Əfəndi Ünsizadənin redaktorluğu ilə Ziya adlı həftəlik qəzet çap olunmağa başladı. Səid Ünsizadənin qardaşı Cəlal Ünsizadə Tiflisdə 1883-cü ildən etibarən Kəşkül qəzetini nəşr etdirdi. Kəşkül Əkinçinin yolunu davam etdirirdi. Qəzet demokratik və maarifçi ideyaları yaymaqla qalmır, milli və mədəni inkişafımızın yollarını da göstərməyə çalışırdı. Təsadüfi deyil ki, Azərbaycan milləti ifadəsini ilk dəfə bu qəzet işlətmişdi. 19-cu əsrdə Azərbaycan incəsənət tarixinin ən böyük nailiyyəti isə milli teatrımızın yaradılması idi. 1873-cü il martın 10-da Bakı Realni Məktəbində Mirzə Fətəli Axundzadənin Sərgüzəşti Vəziri Xani Lənkəran əsərinin tamaşası nümayiş etdirildi. Bu tamaşa ilə Azərbaycanda milli teatrın əsası qoyuldu. Tamaşanın hazırlanmasında məktəbin müəllimi Həsən bəy Zərdabi və Nəzəf bəy Vəzirov yaxından iştirak etmişlər. Bu komediya əsərinin tamaşaya qoyulması Azərbaycanın mənəvi həyatında çox böyük hadisə idi. Görkəmli xeyriyyəçi və sahibkar, xalqımızın tərəqqisi yolunda böyük xidmətlər göstərdiyi üçün hələ sağlığında millətin atası adını almış Hacı Zeynalabdin Tağıyev, milli teatrımızın yaradılmasını yüksək qiymətləndirərək 1883-cü ildə Azərbaycanda teatr binasını inşa etdirdi. Hazırda musiqili komediya teatrının yerləşdiyi bu bina, Hacı Zeynalabdin Tağıyevə məxsus taxıl ambarının özülü üzərində inşa olunmuşdu. Artıq 19-cu əsrin 80-90-cı illərində Bakı ilə yanaşı Şuşa, Quba, Şəki, Gəncə, Naxçıvan və İrəvanda da teatr tamaşaları göstərilirdi. 1895-ci ildə Bakı Artistlər Cəmiyyəti təşkil edildi. 19-cu əsrdə Azərbaycanda aşıq musiqisi və muğam sənəti də inkişaf etməkdə idi. Aşıqlardan Molla Cuma, Aşıq Ələsgər, aşıq musiqisi inkişafına böyük töhfələr verdi. Azərbaycan muğam sənətinin Xarrat Qulu, Hacı Hüsü, Məşədi İsi, Cabbar Qaryağdıoğlu, Sadıqcan kimi nümayəndələrini nəinki Qafqazda,
onun hüdudlarından kənarda da yaxşı tanıyırdılar. 19-cu əsrdə Azərbaycanda rəssamlıq sahəsində də böyük nailiyyətlər əldə edilmişdir. Bu dövrdə rəssamlıq sahəsində portret janrı xüsusi yer təşkil edir. Rəssam Mirzə Qədim İrəvani İrəvan Xan Sarayındakı güzgülü salonun divarlarına cavan oğlan, oturmuş qadın, Abbas Mirzə portretlərini çəkmişdi. Dövrün digər rəssamı Mir Möhsüm Nəvvab da çoxlu miniatür və illüstrasiyalarla yanaşı Əmir Teymurun portretini yaratmışdır. Ustad rəssam Qarabağlı Qəmbər şagirdləri ilə birlikdə 19-cu əsrin ortalarında Şəki Xan Sarayının divar rəsimlərini bərpa etmişdi. Azərbaycanda memarlıq tarixi böyük keçmişə və ənənəyə malikdir. Tarixin bütün dövründə əzəmətli abidələrlə və memarlarla yadda qalan Azərbaycan memarlığı bu dövrdə də inkişaf edildi. 19-cu əsrdə şəhər salma işində memar Qasım bəy Hacı Bababəyov böyük rol oynamışdı. Bu məşhur memar Bakı şəhərinin mərkəzi meydanının tikintisini, indiki Fəvvarələr meydanını həyata keçirmişdi. Onun yaratdığı ən böyük memarlıq abidələrindən biri də böyük kərvansara hesab olunur. Dövrün digər görkəmli memarı Qaslavskinin layihəsi əsasında 19-cu əsrin sonunda Hacı Zeynalabdin Tağıyevin qız məktəbi inşa edilmişdi. Yüzilliyin sonunda Bakı milyonçuları arasında gözəl bina tikintisi yarışı gedirdi. Onlar bir-birinin bəhsinə gözəl və dəbdəbəli binalar inşa etdirirdilər. Hər biri memarlıq incisi hesab edilən yeni tikililərdə milli və Avropa üslubları ustalıqla uzlaşdırılırdı. 19-cu əsrdə Azərbaycanda ədəbiyyatın inkişafı da yeni mərhələyə qədəm qoydu. Xalq, millət, vətən anlayışları ön plana çıxmağa başladı. Bu dövrdə Azərbaycan poeziyasının görkəmli nümayəndələrindən biri Qasım bəy Zakir idi. Bu dövr Azərbaycan poeziyasının digər görkəmli nümayəndəsi Mirzə Şəfi Vazeh idi. 19-cu əsrin 40-cı illərinin sonunda ondan şərq dillərini, şeir sənətini öyrənən alman şairi Friedrich Badenstedt müəlliminin şeirlərini alman dilinə çevirərək Mirzə Şəfi Nəğmələri adlı kitab nəşr etdirdi. Almaniyada dəfələrlə nəşr olunan bu kitab tez bir zamanda, demək olar ki, bütün Avropa dillərində çap olundu. Bu şeirlərin böyük şöhrət qazanmasını görən alman şairi sonrakı illərdə həmin şeirlərin əsl müəllifinin özü olduğunu bəyan etdi. 19-cu əsr Azərbaycan ədəbiyyatının çox görkəmli nümayəndəsi Mirzə Fətəli Axundzadə idi. Dərviş Parisi Partladır filmi Mirzə Fətəli Axundzadənin Hekayəti Müsyö Jordan və Dərviş Məstəli Şah əsəri əsasında çəkilmişdir. Əsərdə qərbin elmə marağı qarşısında şərqin cəhaləti yumor dili ilə tənqid olunur. Tənqid və gülüşü özündə birləşdirən komediya əsərlərinin Azərbaycanda ilk yaradıcısı Mirzə Fətəli Axundzadə olmuşdur. Da barıt qoyma olar. Ay, sənəm! Sənəm! Harbasan! Hanım! Kül başıma! O təkcə Azərbaycanda deyil, bütövlükdə müsəlman türk dünyasında dramaturgiyanın banisi olmuş 6 komediya yazmışdır. Böyük ədibimizin Aldanmış Kəvakib povesti Azərbaycan ədəbiyyatında realist nəsrin gözəl nümunəsini yaratdı. 19-cu əsr Azərbaycan poeziyasının digər görkəmli nümayəndəsi Seyid Əzim Şirvani idi. Onun şeirlərində də Rus müstəmləkə rejiminin Azərbaycan cəmiyyətinə gətirdiyi qüsurlar kəskin şəkildə tənqid olunur, xalqı cəhalətdən xilas etməyin əsas yolu kimi maarifçilik ön plana çəkilirdi. 19-cu əsrin sonlarında milli dramaturgiyanın inkişafında Nəzəf bəy Vəzirov, Əbdürrəhim bəy Haqverdiyev və Nəriman Nərimanovun əsərləri böyük əhəmiyyətə malik idi. Bu dövrdə görkəmli ədibimiz Cəlil Məmmədquluzadə bədi nəsrin gözəl nümunəsi olan Danabaş kəndinin əhvalatları povestini yazdı. Beləliklə, çarizmin müstəmləkə rejiminə baxmayaraq 19-cu əsrdə vətənpərvər milli ziyalılarımız müxtəlif elmi və mədəni yollardan istifadə edərək xalqımızın maarifləndirilməsində böyük işlər gördülər. Bugünkü dərsimizə ayrılan vaxtımız da bu qədər.
növbəti dərsimizdə görüşənə qədər. Sağ olun.